Salam, hər vaxtınız xeyirli olsun. Gülnarə Umudovanın sınaq toplusundan buraxılış imtahanına hazırlaşanlar üçün sınaq 20-nin izahını verəcəm. 1-dən 6-ya qədər dinləmə mətnidir. Dinləməmizi burada vermişəm. Dinləmə Petra şəhəri haqqındadır. Gəlin cavablarla tanış olaq. Deməli, birinci sualımızda bizdən nə istəyir? Mətn nə haqqındadır? Yəni, dinləmə mətni nə haqqındadır? Cavab olacaq burada D variantı. The city in the pink cliffs. Yəni, çəhrayı, qayaları olan bir şəhərdən gedir. Bəli, orada, belə deyim də, şəhərin qalıqlarda və qayalar dəyişilib. Yəni, rəngi dəyişilib, çəhrayıya çalır. İkinci cümləmizdə deyir ki, 2000 bundan əvvəl orta şərqdə, deməli, insanlar alırdılar və satırdılar nəyi? Cavab olacaq burada Y variantı. Biri olacaq 3 geyim, parça daha doğrusu. Dördü də olacaq spices, yəni ədviyyatlar. Üçüncü cümləmizdə deyir ki, hansı yanlışdır? Cavab olacaq burada Y variantı. Deyir ki, bugün çox az turist gedir bu yerə. Əlbəttə ki, xeyir, ora çoxlu turistlər gedir. Dördüncü cümləmizdə deyir ki, what did caravan stop? Deyir ki, niyə kervanlar demək qalır, dayanır orada. Orada qalıb dayanırlar. Su üçün, bir də yatmaq üçün. Və yaxud da düşmənlərdən qorunmaq üçün. Bunu yaza bilərik. Olacaq, because it had water and places to sleep. Və yaxud da deyə bilərik ki, it was safe from enemies. Yəni, düşmənlərdən təhlükəsizdir. Beşinci cümləmizdədir ki, insanlar istifadə edirdi dəvələrdən to transport people and things. Daşımaq üçün insanları və əşyaları. Altıncı cümləmizdə bizdən Petra şəhərini təsvir edən iki sifət istəyir. Cavab olacaq biri fantastik, biri safe, biri də amazing. Yəni, burada üç sifətin adı çəkilib, hansı ikisini yazsaq düzgün olacaq. Yeddinci cümləmizdə müftada xəbərin uzlaşmasıdır. Covid vaksinləri. İki isim yan-yana gələndə birinci ismə baxmırıq, ikinci ismə baxırıq. İkinci isimimiz cəmdədir. Ona görə cavabımız olacaq 2-3 D variantı. 8-ci cümləmizdə sual cümləsidir. Bizdən question word istəyir və nöqtənin yanında birbaşa xəbər olduğuna görə müftada götürəcəyik. Müftadamız olacaq burada E variantı. Çünki müftada who-dur, bir də what-dur. Kim, bir də nə? What burada yoxdur, deməli cavab olacaq who. 9-cu cümləmizdə demək zaman formasıdır. Tense formu istəyir bizdən. Cümləmizdə bağlayıcı var. When-dən sonra told keçmişdir. Deməli, when-dən qabaq da keçmiş axtarmalıyıq. Burada A gələcəkdir, C indikidir. B indiki bitmişdir, D indiki bitmişin inkarıda. Cavab qalacaq Y variantı. Yeganə keçmiş Y-dədir, keçmişin inkarı. Keçək 10-cu cümləmizə. 10-cu cümləmizdə deyir ki, fərdin valideynləri məyus olacaqlar. O, digər peşələri əgər. Deməli, burada cavab götürə bilərik əgər, if, bir də when. Fərdin valideynləri məyus olacaqlar. Əgər o, digər peşələri seçsə və yaxud da o, digər peşələri seçəndə seçərsə. Cavab olacaq burada Y variantı. 1-4. 11-ci cümləmizdə burada trousers isimdir və cəmdədir. İsim varsa D variantında azərsi çıxıram, çünki azərsin yanında isim gəlməz. Trousers cəm isimdir, burada A variantı ən azdan sonra cəm isim gəlməz, B variantı ən azdan sonra cəm isim gəlməz. Qaldı S ilə Y variantı, ikinci nöqtədən sonra feilimiz R cəmdədir. Cəmdə olduğuna görə S variantındakı zisi çıxırıq. Cavab qaldı burada Y variantı. Deyir ki, mən digər şalvarı geyinib yoxlayacağım. Bunlar çox uzundur. Yəni, bu şalvar çox uzundur, digər birini yoxlayacağım. 12-ci cümləmizə baxaq. Burada definition-dır. Yəni, sözün mənasını tapmalıyıq. Pray. Cavab olacaq pray-də dua eləmək, namaz qılmaq, yəni Allahla danışmaq olacaq A variantı. İkinci, broaden, genişləndirmək olacaq burada B variantı. Üçüncü, boast, lovğalanmaq, özünü tərifləmək olacaq C variantı. Deməli, cavab qaldı 12-də A variantı. 13-cü cümləmizə baxaq. Burada mürəkkəb tamamlığın qaydasıdır. Feilimiz toyla gəlib. Toyla gəlibsə 3-cü kateqoriyanın feillərini götürməliyik. 3-cü kateqoriyanın feilləri 1-dir, 2-dir, 1-də 3-dir. Yəni, cavab B variantıdır. 14-cü cümləmizdə biz cümlə qurmalıyıq. Burada baxaq variantlara görə. Variantlarda çoxluq hardadır? Çoxluq 3-dədir ya da 5-dədir. Deməli, cavab Y variantı deyil. Ya 3-dəri götürəcəyik, ya 5-dəri. 5, 3, 3, 1. 3-ə baxaq. Students attended
Thousands of, yesterday's. Aha, deməli burada pozulur. 5'e baxaq. 5'de deyir ki, thousands of students, bəli bu ola bilər, minlərlə tələbələr attended, iştirak etdilər dünənki sınaq imtihanında. Yesterday's trial exam. Deməli, mübtəda da söz birləşməsi ilə verilib. Tamamlığımız da söz birləşməsi ilə verilib. Cavab olacaq burada C variantı. 15-ci cümləmiz modal fiil istəyir bizdən. Modal fiil istəyirsə, need modal fiil kimi götürülərsə, do does-dan gəlməz. Ona görə biri çıxırıq. Və have modal fiil kimi istəyir isə, have-in yanında to olmalıdır. Ona görə 3-ü çıxırıq. Cavab olacaq 2, needn't cook. Cavab olacaq 3, have to. Deməli, 2 ilə daha doğrusu 4. Yəni, D variantı. Cavab oldu D. Keçək 16-cı testimizə. 16-cı testimizdə cümlə tamamlama qaydasıdır. Ask-dan sonra zət gəlməz, ona görə Y variantını çıxıram. V-dən sonra have has gəlməz, D variantını çıxıram. Və bir cümləmiz yuxarıda var. Bax, bu artıq cümlə hesab olunur. Ona qoşulan cümlə bağlayıcıdan sonra götürmək lazımdır mübtada. Amma B variantında Y-dan sonra qalıb birinci did olmaz. Birinci she gəlməli idi. C variantında V-yə plans she. Yenə V-dən sonra birinci she gəlməli idi. Yanlışdır. Belə bir quruluş V-dən sonra plans. Plans mübtada olsaydı yanında xəbər gələrdi. Ona görə cavabımız qaldı A variantı. How old bizim bağlayıcımız? She olacaq bizim mübtadamız. Is olacaq bizim xəbərimiz. Keçək 17-ci testimizə. 17-ci testimizdə possessive case istəyir, yəni yəlik halı istəyir bizdən. Burada the Rızayev's house doğrudur, Rızayevlərin evi. Z varsa ailəni göstərir, biri götürürük. 2-də ladies going, ayıncı gələrsə apostrof s-dən sonra baxırıq cümləmizin davamında digər bir fiil varmı? Əgər is, was, has, shall, will olsa, başqa bir ed ilə fiil olsa götürə bilərdik, amma burada yoxdur. Deməli, 2-ci cümləmizdə apostrof s isdir. 3-cü cümləmizdə 7-dən sonra isim cəmdə gəlməlidir. Bəli, doğrudur. 7 günlük istirahət. 4-cü cümləmizdə apostrof s-in yanında got varsa bu yəlik hal deyil, bu has got-dur. Cavab oldu 1, 3, A variantı. 18-ci cümləmizdə article qaydasıdır, most. Mostla belə bir qayda deyim sizə. Mostun yanında əgər sifət gələrsə z götürülür. Mostun yanında isim gələrsə, of gələrsə z götürülmür. Ona görə biz çıxacağıq burada Z-ləri. A variantını, B variantını, Y variantını. Qaldı S ilə D variantı. India, Hindistan. Articlesız gələcək çünki ölkə adıdır. D variantında Z-ni də çıxıram. Cavab qaldı S variantı. 19-cu cümləmizdə burada sifətin dərəcəsidir. Nöqtənin yanında isim var və təkdədir. Mütləq article götürmək lazımdır. Artiklesızları çıxaq. A-nı, B-ni, Y-ni çıxırıq. İki cür artikl. Burada S variantında E var, D variantında Z var. In the world, yəni dünyada deməkdir. Və sifətin üstünlük dərəcəsidir. Cavabı götürəcəyi D variantı. Məryəm Üzeyirli dünyada 2021-ci ildə ən gözəl qadınıydı. Qadındır. 20-ci cümləmizdə nida cümləsi istəyir. Nida cümləsi what-la, how-la olan. How-nun yanında E gəlmir. B variantı doğrudur. C variantında how olan nida cümləsində isimlə sifətin arasına nəsə girməlidir. Ya Z olar, ya əvəzlik olar, ya yəlik əvəzliyi olar, ya işarə əvəzliyi olar. Z-ni də çıxıram. D variantında cümlənin sonunda is, he gəlməz olmalıydı. He is. Y variantında men kişilər cəmdədir. Kişilər cəmdədirsə eynə olmaz və yaxud da burada mən dönüb mən olmalıydı. 21-ci cümləmizdə həmçinin qaydasıdır. Cümləmizdə couldn't var, inkardır. Ona görə sonu, tonu, o sonu atırıq. 1 çıxdı, 4 çıxdı. Cavab qaldı 2 ilə 3. C variantı. Keçək 22-ci testimizə. 22-də söz önüdür. Söz önü qaydamız. Christmas bayramdır. Bu bayramda baş verdi. Christmas bayramında bayramlar ətlə gələcək. Ona görə 1-ə getdi. C. İkinci cümləmiz day sözü var. Day sözü ilə gələcək 10. Yəni B. Üçüncü cümləmizdə it happened to all of us. Bütün bunlar deyir bizimlə baş verib, bizim başımıza gəlib. Olacaq A variantı. Deməli, cavab qaldı C, B, A, yəni Y variantı. Keçək növbəti testimizə. Gəlin, mətnimizi tərcümə edək. Deyir, bələdçi itlər kömək edir insanlara. Hansı ki, kordular və vizual olaraq qüsurludular.
Ətrafda təhlükəsiz hərəkət etmək üçün. Yəni bu bələdçilər gözü görməyən insanlara kömək edirlər. Onlar adətən hər yerdə ola bilərlər, ictimaiyyət getdiyi yerdə gedə bilərlər, hətta digər itlərin icazə verilmədiyi yerdə də gedə bilərlər. Bütün itlər bu vəzifə üçün yararlı deyil. Əksər bu bələdçi itlər retrieverslərdir. Retrievers it cinsidir. This breed bu cinslər çox intelligentdir, itaətkardır və mehribandır. Onların balaları 1 yaş olanda onlar həmin bu center tərəfindən, yəni həmin bu bələdçi it mərkəzi tərəfindən qəbul edilirlər ki, onlara təlim keçsinlər. Təlimlər davam edir 5 ay və yalnız 72% itlər daxil ola bilirlər bu məzun olmaq proqramına, yəni ki, bu təlimdən yaxşı keçirlər. Digər it təlim proqramlarında trenerlər istifadə edirlər qidadan mükafat kimi və bələdçi it proqramında onlar istifadə etmirlər yeməkdən. Burada onlar deyəndə söhbət nədən gedir? Burada təbii ki, trenerlərdən söhbət gedir. Yəni, trenerlər qidadan istifadə eləmir, onlara vermir, itlərə vermir qida. Bu ona görədir ki, bələdçi it bəzən sahibini restorana aparsın və səbirli şəkildə uzanmalıdır həmin öz sahibinin ayaqlarında heç nə yemək istəmədən. Bələdçi itlərin ehtiyacı var işləməyə səsli küylərdən uzaq, pis havada, crowd of insanlar izdiham arasında və xüsusilə də complicated situations, yəni çox mürəkkəb dolaşıq situasiyalarda, yəni onlar işləməlidirlər. 23-cü cümləmizdə deyir ki, mətn nə haqqındadır? Əlbəttə ki, mətn burada bələdçi itlər haqqındadır, cavab olacaq B variantı. 24-cü cümləmizdə deyir ki, altından zey, xətt çəkilmiş zey sözü əvəzliyi hansı ismi əvəz edib? Cavab olacaq burada S, yəni trenerlər. Deyir buradakı onlar qidadan istifadə etmir, yəni trenerlər. 25-ci cümləmizdə deyir ki, düzgün cümləni seçin, burada olacaq demək A variantı, küçüklər qəbul edilir treningə 12 aydan sonra. Bəli, burada 1 il deyil, 1 ildə nə qədərdir 12 ayda? Cavab A olacaq. 26-cı cümləmizdə deyir ki, cümləni tamamla. Bələdçi e-training trenerləri, yəni təlimçiləri istifadə etmirlər yeməkdən mükafat kimi. Çünki cavab olacaq burada C variantı. İtlər səbirli olmalıdırlar restoranda. Yəni, özlərini vəhşi aparmamalıdırlar. 27-ci cümlədə deyir ki, niyə retrieverlar daha çox seçilir bələdçi it kimi? Çünki onlar intelligentdir, obedientdir və mehribandır. Yaza bilər ki, because of their intelligence və yaxud da smartness yaza bilərik və yaxud da kindness yaza bilərik. 28-ci cümləmizdə görə bilməyənə deyirik blind. Blind kör deməkdir. Blind. Mətndə hərf səhvi, yəni bax bu cavabda siz hərf səhvi 2-dən artıq eləsəz cavabınıza 0 bal verəcək. Ona görə də zəhmət olmasa 2-dən artıq hərf səhvinə yol verməyin. Ümumiyyətlə hərf səhvinə yol verməyin ki, bütöv bal alasınız. 29-cu cümləmizdə deyir ki, bələdçi itlər vizual olaraq kömək edir vizual olaraq qüsurlu insanlara, yəni görmə əngəlli insanlara to go anywhere safe and sound. Sağlam digər yerlərə getməyə. 30-cu cümləmizdə to assist olacaq cavabımız help. Help kömək etmək deməkdir. Assistin sinonimidir.